Mən Məmmədov Asif Fərhad oğlu, Biləsuvar rayon Nərimankənd kəndi. Bildirim ki, 93-cü ildə qardaşım Məmmədov Faris Fərhad oğlu Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olmuşdu. Bundan bağlı o vaxt Azərbaycan prezidenti, mərhum prezidentimiz Heydər Əliyevin göstərişi ilə bu şəhid ailələrinə bir pay torpaq verilmişdi, əlavə pay torpaq verilmişdi. Dövlət aktı ilə və xərtəyə salınmışdı. 2006-cı ildə torpaq şöbəsinin işçiləri Biləsuvar rayonuna gələrək yerli bələdiyənin və icra nümayəndəsinin iştirakı ilə bu torpağı sürüşmə adı altında sürüşdürüb torpağı əlimizdən almışlar. Bununla bağlı dəfələrlə rayon icra hakimiyyətinə getsəm də, müraciət eləsəm də bu torpağı bizə vermədiklərini bildiriblər. Və şor kollektorda olduğunu, bu torpağın şor drenaj sisteminə düşdüyünü deyirlər. Bununla bağlı son vaxtlar yenə cənab Mahir müəllimin, Mahir Quliyevin qəbulunda olmuşam. Biləsuvar rayon icra hakimiyyətinin başçısı Mahir müəllimin qəbulunda olmuşam. Çox səmimi, çox mehriban qarşılayıb məni. Və bu sənədləri baxdıqdan sonra bu işin onlara aid olmadığını bildirib. 8 aylı Cəllabat Əmlak Məsələləri Dövlət Komitəsi yanında 8 aylı Cəllabat ərazi idarəsində olmuşam. Onlarla söhbət eləmişəm. Onlar mənə 135 manat pul köçürdü, deyiblər pul köçürdü. 135 manat 70 qəpik pul köçürmüşük və bununla bağlı gəlib ölçüblər. Ölçü işləri naturada olduğu kimi, xəritədə olduğu kimi ölçülməyib. Saxta ölçü işləri aparıb və akt qeyd edib. Mən akta qol çəkməmişəm. 135 manatı niyə istədilər sizdən? 135 manatı dövlət rüsumudur. Rüsum köçürdərək Əmlak Məsələləri Komitəsindən ödətdiriblər və gəlib yerdə ölçü işləri aparıblar. Mən də iddia etdim ki, bu ölçü işləri düz deyil, bunlar da aktı götürdülər, getdilər. Götürüb gedəndən sonra mən dəfələrlə müraciət eləmişəm Əmlak Məsələləri Komitəsi Ramiz Quliyev, cənab Ramiz Quliyevə şikayət etmişik cənab Kərəm Həsənova və bizə Ramiz Quliyev cavab verib. Ramiz Quliyev bizə aktda yer olduğu kimi olduğunu bizə iddia edir, yeriz düzdür deyərək aktı bizə göndərib. Və bizim torpağımız 20 ildir bu vəziyyətdədir. 20 ildə əskik idi, 2006-cı ildə biraz da sürüşdürdülər, aldılar. İndi mən maraqlanmaq istəyirəm Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan bir insanın torpağını almaq nə dərəcədə doğrudur?